Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Burada bir sual var. Madem ki o insanın yaşadığı yerde məscidi yoxdur və yaxud da Əhl-i Sünnənin məscidi yoxdur, belə olduğu halda onun tək cümə namazı qılması doğru deyil. Tək cümə namazı qılması doğru deyil. Əgər imkanı varsa, mümkündürsə, yaxın olan məscidə getsin, Əhl-i Sünnənin orada qılsın cüməni. Əgər getməyə imkanı yoxdursa və yaxud da uzaqdırsa, onda o zaman o adam cümənin yerinə zöhrü qılır və bununla kifayətlənir. Çünki tək başına cümə namazı qılınmır.